az pul, az vesayet tutmur. Ve ambardan ambar tapmalıyıq, biz mağaza tapmalıyıq, harda ki bu məhsulları biz çatdırmalıyıq əhaliyə. Bizə sözsüz ki, burada lazımdır işçilərimiz. Kimlər ola bilər? Buqalteriya satıcılarımız, ambarda işləyən insanlar. Və bizim təcrübəmiz azdırsa, təbii ki, burada əlavə professional mütəxəssislər lazım olacaq və biz onlara əlavə pul ödənişi eləməliyik. Bizim əsas məqsədimiz burada məhsulu satmaqdır və təbii ki, məhsulu gözəl satmaq üçün biz ona gözəl reklam eləməliyik. Reklam bizdə daşıyır, yəni şitlərdə ola bilər və ən gözəl reklam bu onlayn reklamdır, Instagramdır, müxtəlif sosial şəbəkələrdir və o da kifayət qədər vəsait tutur. Bizim hələ təcrübəmiz bu işdə yoxdur. Bizdə burada risk var ki, biz istəyirik işləməyə, amma bizim riskimiz var. Nəyə görə? Ona görə ki, bizim ətrafımızda insanlar var, hansı ki, bu bizneslə artıq məşğuldurlar və təbii ki, biz onlar bizim bazarda olmağımızı istəmirlər və bacardığı qədər çalışacaqlar bizə problem yaratmaq. Necə problemlərlə üzləşə bilərik? Yəni, malı indirimə salacaqlar, da böyük indirimə, amma siz hələ təzə başlamışsınız və sizdə bu imkanlar hələ yoxdur. Ona görə çox insanlarda qorxu yaranır ki, birdən mən ilk başlayan insanım, ilk biznesi başlayan ki, birdən məndə alınmaz, birdən mən bacarmaram, birdən malın saxlama müddəti bitər, birdən bu mal dəbdən çıxar. Ona görə ki, biz bilmirik hələ hansı biznesi açacaq və hər bir biznesdə balaca, xırda incəlikləri var. Təbii ki, bir ildən sonra çox insanlar, belə deyim ki, biznesini bağlayır. Nəyə görə? Ona görə ki, onlar üzləşirlər çox böyük bir problemlərlə. Və şəbəkə bizneslə danışanda biz deyirik ki, indi çox insanlar biz ətrafımıza baxırıqsa, sola bu qonşudan danışanla, o qonşu ilə danışanda görürük ki, hamı çalışır şəbəkə biznesində. Səbəbi nədir? Açıqlamaları indi biz sizlə müzakirə edəcəyik. Şəbəkə biznesin üstünlükləri nədir? Şəbəkə biznesi. Burada siz özünüz seçirsiniz zamanı. Sizə nə vaxt rahatdır və yeri. Siz evdən də işləyə bilərsiniz. Sizin hardasa yerləşdiyiniz ofis var. O ofisin pulunu siz yox. Siz əməkdaşlıq edən kampaniya xərcini çəkir. Siz artıq tam azadsınız. Siz heç kimin əvəzində məsuliyyət daşımırsınız. Yalnız öz məsuliyyətinizdir. Burada vəsait qoymaq lazım deyil. Siz özünüz özünüzə müdürsünüz. Bu hazır biznesdir artıq və heç nə fikirləşmək lazım deyil. Sadəcə olaraq var sistem, o sistem üzrə sistemdir. Burada təlimlər də pulsuzdur. Hansısa biznesdə lazımdırsa öyrənmək, burada təlimləri şirkət artıq sizin əvəzinizə fikirləşir. Və bizim çalışdığımız şirkət, Oriflame şirkətində bu artıq var və daimidir. Mən 20 ildir şirkətdə işləyirəm və bu sistemlə işləyirəm. Burada əlavə qazancılar var. Əgər siz klassik biznesdə yalnız xərç pul xərcləyirsiniz işçilərinizə və s. aldığınız gəlirdən, buradan isə siz şəbəkə qurduğunuz şəbəkədən alırsınız gəlir. Burada var əlavə premiyalar, mükafatlar, gözəl bir mükafatlar, 1000 dollardan başlayan və daha yuxarı. Və burada böyük səyahətlər imkanları var, avtomobil proqramı var. Burada şirkət tərəfindən artıq siz öz sözünüzü demiş bir lidersiniz və sizi müxtəlif məşhur səhnələrdə təbrik edirlər. Sanki siz bir ulduzsunuz. Burada yəni gəlir qanunidir. Və siz öz biznesinizi gələcəkdə öz ailə üzvlərinizə də bağışlaya bilərsiniz. Burada tam fərqli, tam maraqlı həyat tərzidir. Və sitivoy biznes təbii ki, burada bir qayda işləyir. Birlik. Hamı bir yerə vurur və bir yerdən nəticə alır. Burada gözəl iş imkanları həm offline, həm online. Offline yəni canlı yerdə üz-üzə olaraq və
Onlayn internetlə siz tanımadığınız insanlara müraciət eləyə bilərsiniz. Amma insanlar hansılar ki, daha çox telefondadır indi, daha çox Instagramdadır və müxtəlif sosial şəbəkələrdə. Təbii ki, indi ünsiyyət yaratmaq çox hasandır. Keçmişə ağlınız getməsin nə vaxt ki, bizim bir-iki dənə dost tanışımız var idi və qohuma qrəbə. Burada bir dənə salam yazaraq çox insanlarla ünsiyyət qurmaq olar. Burada siz aşkarlayırsınız bu imkanları. Evdən çıxmadan çox rahat. Mətbəxtədir, yemək bişirirsiniz, ya anasınız hansının ki, balaca uşağı var, körpə, amma sizə əlavə qazanç lazımdır. Burada pul qoymadan, qanuni şəkildə, yüksək maaşla, təlimlər tamamilə pulsuz olmaqla, yəni bu iş imkanı var. Və əsas tələblər nədir? Sizin aktivliyiniz, sizin əsas həvəsiniz, işləmək həvəsiniz, sizin azad sərbəst vaxtınız hansını ki, siz ayıra bilərsiniz bu işə 2-4 saat gün ərzində, daha çox bacardığınızsa daha da gözəl. Və təbii ki, sizin öz əlinizdə olmalıdır bir, ya kompüter, ya da telefon nömrəli gərkində elə zəmanədir ki, hamının əlində gözəl bir smartfon var. Və internet. İndi isə bu cədvəldə biz sizə müqayisə göstərdik. Bu cədvələ baxmayacaq, mən bütün dediklərim bu cədvəldə var. Sadəcə olaraq, bu, belə deyim, söhbətimiz bitəcək, amma bu cədvəl sizdə qalacaq telefonunuzda. Yəni, nazı həmişə vərəqləyə bilərsiniz, baxa bilərsiniz ki, nə haqda Sevinç xanım danışırdı, nəyə açıqlayırdı. Və hiss eləyirsiniz fərqi. Klasik biznesdə siz təksiniz, hər şeyin məsuliyyətini siz daşıyırsınız. Sizin dostunuz yoxdur, tərəfdaşınız yoxdur, tərəfdaş varsa o riskdir. Yəni, siz bilmirsiniz ki, sizin şərikiniz sizi sabahdan nə üzlə qarşılayacaq, yəni bəlkə sabahdan bir problem yarandı. Və çox insanlar elə bankrot olurlar. Amma şəbəkə bizimdə hamı bir komandadır. Hamı bir işi görür və hamı hamıya maraqlıdır və sərfəlidir hər bir yeni gələn insanın artımı. Və siz qərar çıxardırsınız indi, hansı həyat tərzini siz özünüz seçirsiniz. Hər gün işə getmək, hər gün məsuliyyət daşımaq, hər gün riskə girmək biznesdən bağlı, yoxsa azad həyat yaşamaq. Siz öz həyatınızı yenidən qurmaq, daha maraqlı, daha zərgin, səyahətlərlə, siz ayrı həyat tərzini ailəvizə də bağışlaya bilərsiniz. Daha çox vaxt ayıra bilərsiniz ailəniz üçün, onlarla birlikdə səyahətlər dünya üzrə, tamamilə fərqli təhsil verərsiniz evladlarınıza və bütün arzularınızı həyata keçirərsiniz. Və indi isə sizə deyim ki, uğurun sirri tamamilə sadədir. Sizin yalnız həvəsiniz yox, sizin hərəkətiniz lazımdır. Hamınıza uğurlar arzulayıram. Sağ olun.